Könül Nuraliyeva 2014-cü ildə Gəncə şəhəri Sevinc qəsəbəsində qohumlarının köməkliyi ilə torpaq sahəsi alır. Bir neçə müddət keçdikdən sonra aldığı torpağı baş çəkmək üçün gələn Könül xanım tamam başqa hadisələrin şahidi olur. Belə ki, başqa şəxslərin ona məxsus ərazidə ev tikdiyini görür. Dövlət Əmlak Rejistri xidmətindən bütün sənədləri əldə etdiyini deyən xanım şikayətçi artıq 3 ildir ki, öz torpağının sahibi ola bilmədiyindən şikayətçidir. Bu 2014-cü ildə mən bu Sevinc qəsəbəsindən buradan, Sevinc qəsəbəsi deyiləm, bu məsifdən, bu ərazidən bu torpağı aldım ki, hansı ki, indi siz qeyd elədiniz. Bu ərazini aldım. 2 aydan sonra da alqı-satqı müqaviləsi ilə asan xidmətdə aldım. Sonra 2 aydan sonra Əmlak Rejistri, Azərbaycan Respublikasının Əmlak Rejistri xidmətinə ərzəmlə müraciət elədim ki, mən bu sənədi qanunlaşdırmaq istəyirəm də, öz adıma keçirtmək istəyirəm. Əmlak Rejistri də mənə nümayəndə ayırdı, mühəndis ayırdı. Mühəndis mənlə bərabər gəldi, buranı görsətdi, hasarlı darvazalı yeri idi, hasarlı darvazalı yer. Açdıq, darvazanı açdıq, keçdi içəri, sputniklə ölçdü, o tərəfdən bu tərəfə, bu tərəfdən o tərəfə ölçdü hər yeri. Sonra da getdik, bir həftədən, 10 gündən sonra mənə qanunu texpasport, buranın qanunu sənədini verdi. Torpağın qanunu sənədini verdi. 7-8 ay mənim uşağım autisti xəstədir. 7-8 ay mən torpağıma baş çəkə bilmədim. Bir də gəldim ki, bax, gördüyünüz bu evi torpağımın yerində tikiblər, yaşayış var içində. Mən dedim ki, axı bu torpaq mənə məxsusdur, siz nətər burada yaşayırsınız, tikibsiniz bu yeri? Dedilər ki, bəs bizə də satıblar. Və sənədiniz, adınız varmı? Sənət çıxardıb götürür ki, Kəmandar adında adam bunlara sənət verib ki, mənə məxsus olan 4 sot torpaq sahəmi satıram bu adamlara. Verdik məhkəmiyə, verdik məhkəmiyə, məhkəmədə də ekspert təyin elətdirdi, ekspert təyin olundu. Ekspertlər gəldi, yenə mənim iştirakimlə, ekspertlər gəldi, ölçdü, pişdi, sputniklə yoxladı, mənə dedi ki, bəs sənin çıxarışının, texpasportunun, koordinatlarının ancaq bir sotu sənin görsətdiyin ünvana düşür. Qalan 3 sotu, bəs mənim 3 sotum haradadır, mən onlara sual verdim. 3 sotunu görsətdilər ki, bu evin yerinə düşür. Deyirəm, ay kişi, mən bu evin yerini almamışam, mən bu torpağı almışam, buranı almışam. Əmlak Rejistrində nümayəndə gətirmişəm, çıxarış veriblər, 6 dənə də məsul işçisi altından qol çəkib bunun, bu sənədin. Mən zəbt olunmuş yeri almışam. Mənim davam Əmlak Rejistrindir. Sən, mən sizin mühəndisinizi müayinə üçün çağırmışam. Gəlib yoxlayıblar. İndi ekspertləriniz nətər rəy verir ki, bir sotun düşür bura, qalan 3 sotun düşür ora. Elə onda verəydiniz də, mənə həmən sözü onda deyidiniz ki, sənin aldığın adam sənə zəbt olunmuş torpağı satır. Düzgün sənətlə satmayın. Siz mənə niyə bu boş sahiyə şey veribsiniz, çıxarış veribsiniz. Adilə, Əsadova Adilə. Əsadova Adilə. Bu evin yiyəsi. Aha, bu evin yiyəsi. Siz neçə ildir bu evi tikmisiniz? Biz 1 il yarımdır. 1 il yarımdır tikmisiniz. Öncədən bu xanım gəldi sizə, dedim ki... Yox, biz tikib içində yaşayırdıq, 1 il idi yaşayırdıq. Sonra xanım gəldi ki, bu torpaq mənimdir. Bizim də əlimizdə dokumentimiz var. Hamının aldığı kimi... Yəni, rejistirdən çıxarır. Rejistir yoxdur, hamının ilkindir. Kağızla çıxarır. Kimdən aldığınızla bağlı? Bəli, icazə kağızı aldıq. Gəldi, yoxladılar, icazə verdilər. Biz Saskovuda gəldi, hamısı yoxladı, icazə verdilər. Kağızımız, sərəncamımızı əlimizə aldıq, başladıq, evimizi tikdik. Tikdik içinə, köçəndən sonra, 1 ildən sonra xanım gəldi ki, bu torpaq bizimdir. Bizim əlimizdə də sənət o xanımın əlində də. İndi biz bilmirik ki, bu torpaq onundur, bizimdir. Siz kimdən almışsınız? Biz də Nadirdən almışıq, Nadir müəllimdən. Biz də onu verdik məhkəmiyə. Hə, qız da verdi, kimdən alıb, o da məhkəmiyə. İndi məhkəməyə bizə sərəncam çıxardı ki, axırıncı. Hə, çıxdı ki, bu torpağın 3 sotu bizimdir, 1 sotu bizimdir. Siz nə deyə bilərsiniz bununla bağlı? Yəni, söküb bir sotun adamı verəcəksinizmi, yoxsa nətər olacaq? Söküb verməyimiz biz niyə? Söküb verməyi verək. Niyə vermirik? O da əziyyət çəkib, pul verib alıb. Amma biz kimdən almışıq? O bizi aldadıbsa, o adam verməlidir pulu. Siz vermişsiniz həmin adam məhkəməyə? Nə deyirlər məhkəmədə? Məhkəmə üçün heç nə. İndi biz də o adamı indi çağırmışıq, bizlə onun məhkəməsi olasıdır. Çağırmışıq ki, gəl xanımı razı sal. Bir sotunun ya pulunu ver, ya camatın torpağını ver. Elə şeyim olaraq. Ham
hamıya aldada gedirlər. Belə şey olur. Yəni belə çıxır ki, sizin hər üçünüz kimlərsə qurban olmuşsunuz. Hə, aldanmışıq.